İsmayıllıda bir mağaza var ki, burada satılan hər şey pulsuzdur. Rayonun mərkəzində xeyriyyə məqsədi ilə fəaliyyət göstərən mağaza imkansız insanlara pulsuz pal-paltar, müxtəlif əşyaları təqdim edir. Ehtiyacın varsa götür, ehtiyacın yoxdursa gətir adlı kampaniyaya bütün rayon sakinləri qoşulub. Həm müraciət edən imkansız insanlara paltar götürmək imkanı yaradılır, həm də xeyirxah insanların gətirdikləri paltarlar qəbul edilir. Kimlərinsə maddi imkanı biraz aşağıdır. Gəlib buradan yararı paltarı götürüb aparıb istifadə edirlər. Gözəl təşəbbüsdür, yaylası bir təşəbbüsdür. 5 uşaq anasıyam, bir-birinin paltarını geyinib gedirlər. Eşitdim, burada belə bir mağaza var. Ona görə də ki, gəlib bura müraciət elədim. Paltar götürmüşük uşaqlara zada. Bu mağazını açanlərə, belə şərait quranlara təşəkkür edirik. Çox sağ olsun. Vitrində ayaqqabı, uşaq geyimləri, yay və qış geyimləri üstünlük təşkil edir. Ölçülər də fərqlidir. İsmayıllı ilə yanaşı qonşu Ağsu və Göyçay rayonlarından da mağazaya maraq böyükdür. Hal-hazırda məktəb paltarlarımız da çox idi. İndi də hal-hazırda qalıbdır biraz. İmkanı olmayan şəxslər gəlib aparır. İmkanı olan şəxslər də gətirir. Allah razı olsun hər kəsdən. Gəlir, danışır. Çoxsu rayon insanları da tanıyırıq, vəziyyətini soruşuruq. Ehtiyacın varsa götür, ehtiyacın yoxdursa gətir adlı kampaniya çərçivəsində hətta 4 əlil vətəndaşa əlil arabası, bir neçə imkansız ailələrə isə məişət avadanlıqları hədiyə olunub. Pərvanə Mustafayev, Əfqan Səlimov, İsmayıllı.